nümunə olacaq bey. Signal falan yoxdur. Sakitcə gəldilər, gəlin götürdülər, gedirlər. Sumqayıtda toy edən cütlükdən nümunəvi hərəkət. Bir neçə gün öncə sosial şəbəkələrdə yayılan videoda Sumqayıtda bəy gəlini bina evindən vağzalı sədaları və avtomobil siqnalı vermədən aparıb. Buna səbəbi isə eyni binada 3 şəhidin olmasıdır. Bunu görən digər bina sakini isə bunu çəkərək bəy ilə gəlinə xoşbəxtlik arzulayıb. Həmin görüntüləri sizlərə təqdim edirik. Allah xoşbəxt eləsin qardaş səni. Deməli, Sumqayıt şəhər 10-cu mikrorayon Kristal Abşeron. Bir blokdan 3 şəhid 2 gün ərzində. Və həmən binanın qarşısında mən yaxınlaşdım. Bir şəhidin də var, plakatda, balkondadır. Yəni, nümunə olacaq bəy. Siqnal falan yoxdur. Sakitcə gəldilər, gəlin götürdülər, gedirlər. İki maşındılar. Bir dənə də Ford orada, yəni qonaqlar aparır. Xoşbəxt olun.